İki gözüm qardaşım, işlərin sona yetdiyi məlumdur. Müharibəni uduzduq. Apardığımız danışıqlara görə, ingilislər hərbi güzləri ilə İstanbula gələcəklər. Mən də bu vəziyyətdə orada ingilisləri görməkdənsə, İslama xidmət eləmək üçün Qafqaza getməyi üstün tutdum. İstanbuldan çıxıb Ukraynadan keçirək Kırıma gəldim. Bir həftədir burada Qafqaza getmək üçün vasitə axtarıram, ancaq bir nəticə yoxdur. Görək necə olacaq? Səndən isə bir xahişim var. Haqqı Paşaya olan məktubu götürüb şəxsən özünə verərsən. Sultan Həzrətləri üçün verəcəyin kağızı və ya kağızları da alarsan. Bu kağızları birbaşa Sultan Həzrətlərinin özünə verərsən. Yox, əgər aparmaq mümkün olmasa, o zaman bankda bir siirtməli kassa kira eləyərək, kağızları orada saxla və açarını da imkan olan kimi Sultan Əfəndinin özünə çatdırarsan. Bununla da ailəmə qarşı olan vəzifəmdə mənə həddindən artıq kömək etmiş olacaqsan. Bir də Nazim bəyə bağlı bir məktub göndərirəm. Onu da özünə verərsən. Əgər mənə məktub göndərəsi olsan, Ağ Məsciddə Seyid Əbdülcəlil Xəttatov vasitəsilə Qafqazlı Həkimovun xanımı Fatma adı ilə göndər. Oradan mənə yetişər və yaxud da məktubumu sən gətirən adama verə bilərsən. O mənə çatdırar. Təhsilin üçün evlər müdiri Dərviş bəy həmişəki kimi pul göndərəcək. Hələlik sağ olun. Sənin və Ərtoğrunun gözlərindən öpürəm. 12 noyabr 1918-ci il. Ənvər.